Atam deyirdi onu həmişə. Mən evlənməmişdən qabaq Roya ilə. Bir dəfə harası getmişik. Ya konsert idi, yoxsa hansı restoran şeyi də var idi, scenası var idi, müğənnilər var idi, tak bəli. Yoxsa istəyirdi mənə, bilsən, mən düzdədir. Dedi ki, görürsən bu müğənnini, bu qızı, görürsən qəşəng qız. Deyirəm, ha, qəşəng qızdır, oxuyur. Deyirsən, bilirsən, sənin yoldaşın, həyat yoldaşın, sənin arvadın deyir, o deyil. Deyirəm, niyə, nə fərqi var? Adamdır odur, deyir, yox. Sənki sırada, bax, burada görürsünüz nə qədər adam. Onlardan biri sənkidir. Ümumiyyətçi deyir, orada konkret yox. Amma o sözdə sonra baba qaldı məndə, sonra boşandım, onu deyirdim. Deyirdilər axı mənə. Çox sağ ol, mən seni evləndim. Любовь зла, полюбишь и кого, сами знаете.